5 ildir ailəmə. 5 ay. Mən kütləyə necə işləyirlər, necə damardan otururlar, səndən qabaqcı da elə idi. Belə otururdu, axırda da. Xoşum gəlmir elə şeydən, başa düşürsən? Hala mən? bunu üçün danışırsan. Xoşlamıram mən elə şey. Küzdürür demirəm mən. Hala şey ağzıma gelen neyse sonra Belə neyse. isə mən oynamıram, onda gedim paxla oynayım. Danışma da ondan danışma. Danışma onda ondan. Danışma. Gülsüm danışmayın bir-birinizlə. Danışmayın. Hə, gör. Mənlə elə. Mənlə elə yarış. Hə. Sarı çiçək. Buraya görüm kırmızı gül. Buraya görüm hə. Kim məni bilə-bilə bilərək çatda qızışdırır? Kim məni bilərək çatda qızışdırır? Ağzım faldı. İnşallah əziziniz ölsün. Mən kimə qarış Yaxşı. eləmişəm tutub. Məni bilə-bilə çatda qızışdırıb get paxıl yazanlar var. Hə. Evinizdən meyit çıxsın, yaxşı? Dünənə kimi Gülsüm tanıyırdınız, az siz. Bir dənə qız gələr ki, məndən zəhləsi gedəndən keçir bu tərəfə məni söyür. Mən də sizə qarğış edəcəm. Qarğışım da tutur, vızqırdar siz indi. Sənə tutur ha düz deyim. Mən qorxmuram şəxsən. Bir də kim mən bilə-bilə səbməşdir burada, mən də ona qarğış eləyəcəm. Vızqırdır indi basın bayıra buradan bəziləriniz. Yaxşı. Gülsün tanınsın dünənə kimi 50 nəfərlə oturdu. İndi mənim acığıma gəlirsiniz bura paxıl-paxıl. O gün Lasini geyindi, Sako ilə dava elə, şey elədi, yarışma. Ağzınıza gələn yazdınız ya, bunun yiyəsi yoxdur, bu nə paltardır, girib Sakonun evinə çıxmır, gör Sako qovur getmir. Siz deyildiniz yazan, hələ mən qayıtdım dedim ki, qızın haqqında artıq danışmayın. Ayıbdır, özünüzə hörmət eləyin. Məncə reaksiya verməli Ləman sən çata. Ən sağ. Yaxşı eləyirəm, mən sözün düzü danışan adamam. Sən də az kütlə işlə az. Mən o yayınçı deyiləm, bildin? Mənim üzərimdən az yığ adam. Mənim xoşum gəlmir elə şeydən. Tuxun çatır özün öz şeyinlə yığ. Mən sənə axırıncı dəfə xəbərdarlığımı eləyirəm. Vso. Dağıdaram. Sandviç. Bildin də. Yazıq canım. Bilirlər, sözün düzünü danışıram, aqressiv davakaram. Kütləni o cəhətdən mənim üzərimə yükləyir ki, Ləman sayəsində belə izləyiciyim. O dəfə o səndən qabaqçı qıza yalvardım WhatsApp-da. Mən Çox sağ ol, kişiliyim varsa düzündür. Mən gətirdim onu 4 deyə ki, gəl puluvu qazan. Axırda da mən pis oldum. Mən yalvardım ona, balamın canından Düz da deyir, olsun. onu düz deyir. Mən 50 Axırda dəfə. da mən pis oluram. Düz deyir, mən Özləri istəmirəm. yazıq göstərib mənə pis edirlər cəmaatın içində. Niyə? Bambılıyam mən siz üçün burada. O İndi oyun oynayırıq deyə zarafat atdan mənə hər söz deməli deyilsiniz. Bilirlər düzünü danışıram, mənim əsəbimə işləyirlər burada. Tamam Zeze contraction. İndi isə onu düz deyir. Nə qədər demişdi, yalvardı Ləman mənə ki, sən Allah gəlsin istəmirdim. Axırda bir təhər dedim ki, hə yaxşı gəlsin. Gəldi. Olmaz axı belə. Mənə əvvəldən izləyən adamlar bilir ki, mənim acı dilim olsa da mən insanlara qarşı həmişə yaxşı olmuşam. Hamıya çalışıram çörək verim. Mən belə özümü yazıq vəziyyətinə qoyub belə oturmaq, hamının özünə görə dili var. Hamı həyasızdır, heç kim sakit deyil bu həyatda. Özünüzü burada yazıq kimi aparmayın, başa düşdünüz? Eşitdin Gülsün? Burası sizin xoş qədəm verişi deyil. Sən məni realda görmüsən də, mən beləyəm. Realda görmüsən söhbəti deyil ay Gülsüm. Valla sənə bir damcı didələsəm göstərəcəksən sən də o dilini. Heç kəs sənə sakit günün baylarına oturur, çıxıb gedirlər görəsən. Ailəli olmamışam. Ailəli olmamışam. Sənə bəsdir, sən əsəbiyəm. Var yoxla elə qız bürcünün əlin duzu yox deyə. Özü də tet-a-tet qızam deyə yüksələlim də qızı. Vəbşey bəxtim yoxdur, içinə andırım olsun. Tüpürüm belə həyata. İgənsi eləmə Ləman. Çağır dayı obursunu, sən də az danış. Yaxşı. Babuş! Hadi gəldi. Babaş, niyə gir çıx eləyirsən? Mən xasiyyətimi dəyişə bilmərəm. Başa düşürsünüz, mən beləyəm. Ha, hazırsınız inşallah başlayaq. Sevirsiniz, Bitkimi də yaxın belə sizi sevmirsiniz, sevməyim. Vso. Süleyman, burada mısın? Hazırsınız? Hazırım. Kiməsə görə dəyişməyəcəm. Mən xasiyyətim belədir. Cəza lambada, evlilik təklifinə atqaz və qara gündə Ləman xanım 10 dəqiqə dükanın qabağında girçıq olan vəziyyətdə əlində kardon, mən xoşbəxt Tamam, deyiləm. Süleyman. Cəzası əyinbaşı pis gündə. Baboşla Məftunda isə biri qız, biri oğlan səhnəsi yaradaraq arxa-arxaya bir-birlərindən tutaraq Mən göstərdiyim vəziyyətdə lambada oynayacaqlar çox. Brella, maraqlı və- buradasan. Kim artıq danışır at bloka çox xahiş edirəm. Mən biləcəm mənim izləyicim kimdir izlə. Kimsə gəlib mənə ağzına gələn yazsa, deməli məni sevməyən adamlardır. Xahiş edirəm. Yerdə toyuq da tutub gətirsə bu TikToka mənim sayəmdə adam olacaq. Nə mənada? Kütlə mənasında. Məndən zəhləsi gedənlər adam eləyib çıxardacaq. Xahiş edirəm səndən artıq dərəcə at bloka vızqırtsınlar, girməsinlər bura. Vəsyo. Mən heç kəsdən asılı deyiləm bu həyatda. Heç kəsə də yalvarmıram. Mən davakar olmasaydım biz bu qədər Ne baxmazdıq, yapacak iki maraqlı katlı olmazdı. Yusuf beni sevler. Oyunun qaydası budur. Bilmirsinizsə bilin. Pozğun nənəvin xalasıdır. Allahsız! Zedek! Eriki tiki tak, atiki tiki tak. Yanları nə tər qaralır. Bir dənə öpücüyü 19 saniye qalıb. Hız görevini keçək. Hoqqadır da sən. Bir dənə öküz, öpücüyü, öküz neymiş ha? Bir dənə öpücüyü, Başladı. öpücüyü. Hazırsız? Ona görə də mən oynamıram. Bu qədər. Oynamıram. Hara gəlir? Belə dostluq olmur. Hoqqadır! Ləman əl elə. Yaxşı, sənə görə həvəslənirəm. Amma sənə görə Mənim bugün həvəslənirəm. dəstəyim yoxdur da mən sənin şotunu udmalıyam. Sənin yoxdur Sənə mənim görə şotum. sənə görə eybi yoxdur. Bu gün həvəs taparam. Sonra özünüzə qəşəng para taparsınız, sakit gələr qız Bir oynayar. də şotu yoxdur, ikimizin də. İş arasıdır ki, ikimizin də heç nə yoxdur. Mənim Nə kefim tər? olmayanda baboşun da olmur. Allah haqqı mən fikir verirəm. Olmur, yo. Ləman da əvəz taparsın ki, mən taparım. Yalan deyirlər, uduzublar, burnunu sallayırlar. Niyə Yalan. uduzduruq? Nə olub? Ə, tıklamamıza dəstəyimizə. Quran haqqı yalan demirik. Bizi tıklayanlar sizdən çox. Həvəssiz olan deyil olur. Biz sizi kimi siyasətçi deyilik Aysaka. Səndə olan siyasət bizdə olsaydı indi nələrimiz var idi Allah bilir. Nə olsun izləyicimiz var. Zato sənin kimi siyasətimiz yoxdur. Sənin də zato adamın azdır amma siyasətin çoxdur. Sən bununla seçilirsən. Özün özünə nifrət qazanırsan. Burada heç siyasət sənin Niyə üstündə öz heç özünə lazım nifrət da deyil. qazandırırsan? Özün özünə nifrət qazanırsan. Biz Yaxşı nə qarıq sözlər- ki, sakit dursaq belə özün özünə qıcıq yaradırsan. Onun bizə Sən nə deyəndir. aidiyyatı? Sən deyəndir. Gəl açığını danışaq da, heç ehtiyac deyil sənin üstündə nəsə siyasət işlədi. Hə, görürük elə. Ya. Qızla ağız-ağıza verən kimi özünü soxursan ortaya. Hiss olundu. Ha. Narahat olma. Çox göylə gedir Ləman. 700 qoyduq. 5 kat herkes beni sevler 5 kat. Kızlar 5 kat. 500'den de 43 tane beni sevler. Düzün deyəndə heç kəsin xoşu gəlmir. Dayanmadan 5 kat 5 kat beyler. Hayır. Öpürəm beyler. Beş kat! Kardeşim beyler çok sağ ol. Vüsegda Üç kat, təşəkkürlər. üç kat. Onlar udaq da Pəriş qızlar kömək eləyin oğlanlar qızlar. 3 kat. Gəlin üç katdır. çatır. Bir dənə Niye? balaca Çox şir sağ ol. balası Ne ya da yaptın? balina. Üç katıdır 3 katı. Vüsegda təşəkkürlər. Bir dənə balaca şir balası ya da balina. Üç Lara bir dənə katıdır, üç yedizlək bu katıdır. sözləri. Nə Mahnının da sesini almıştın ey. Bir düzdürəm, bir düzdürəm. Ne oldu he indi? Hə, Arva, kız üstəkinə hediyə gəlir, sənə gəlib ki, məndən daldasan. Baxın, Məndən görmürsən, daldasan da 36 min. 210 min güzel. Belə pis 28 olsa elə güclü olsun lan. fərq Hə, yoxdur. necə qabaq dayanmı? İndi mən səndən qabaqda olacam. Gəl bura. Hə, yuxunda. Gəl bura. 3 Gələnim də qız bürcüdür. Mənə elə bir ürək ver ki, cındır olum da mən bu həyatda. Başa düşürsən? Üssüz olum, söz götürən olum. Qozma olmasın bu həyat. Hadi mən Buyur. getdi uşaqlar, getdi, hər kəs iki qatdır. Tıklayın uşaqlar. Baxın, Gülməyin. qoyun. Nəyə gülürsünüz əsəb vaxtımda? Tıklayın uşaqlar. Nə yapsan? Cəmaatın iynəsini sancı. Gəlim sakitcə belə girim. Cəmaatın iynəsini vurum, ev dağıdım, evli kişilərin qucağında oturum və yaxud da özümü burada normal göstərim. Məndə o xasiyyət yoxdur. Məndə nədir odur. Başa düşdünüz? Xoşunuz gəlsə də budur, yesəz də budur, yeməsəz də budur. Nuş olsun. Uşaqlar maksimum tık. Xalla bax, xalla bax. Döyənlərinə də tüh qalasan. Hə, xalla Lar adam olub. Ay Katya. Çox sağ olun hədiyyə üçün. Başqa sözdür, prosta deyə bilmirəm də canlı ona icazə vermir. 3 2 bir də baboşu keçək havalansın. Yorulsun, 3 2 kimə 1 havalansın, 5 x hə? gəldi. Baboşu keçək də başımıza. Deyiləm bizdə elə çox güclü Nədir? Belə şey olar, bu qədər izləyicimiz var, dəstəyicimiz yoxdur. Belə şey Allah bu normal bir şey deyil. Burada nəsə var. Bu. Ürəklər, Azar. ürəklər partlayır. Adam yerdə qoyan yoxdur, sən baboş arkada ən axırıncı sənsən. Hələ bilmək olmaz. Nə elə bilmək olmasa oyun qurtarır. Ən axırda sənsən. Heç kim saymır səni. Yüzüyün də yoxdur, şiridir. Mik-mik eləyə bilərsən. Ay nə tələsmə, 2 dənə oyun oduruq gedirik. Yaxşımı şirinim? 2 oyun. Neysə, baboş bu mahnı gəlsin sənə. Ba. Ona görə istəmirlər. Amma getdi. Nə bilim, boş ver. Vurun uşaqlar, kim nə atdıca vurulur. Rahib də getdi. Ən Uduzuruq azından oğlan. rahib olsaydı qoymaz uduzmağa. Bəriş öpürəm Uşaqlar səni. nə olar reklam tıklayın da, Nasako məni keçir, kimdir ki Azo? Diləndə də deyirsiniz ki, babuş canlı açın, TikTok'un dadı duzu sənsiz. Mənim canlım 12-də çox. Bəriş, Yusif, çox sağ olun. Nə olar kömək eləyin də uşaqlar. Bir dəfə də Çox biz sağ ol, öpürəm. Üç qatda bir dənə normal Təşəkkür. Tık palata tık uşaqlar 3 qatdır. Diləndə deyirsiniz TikTok'un dadı duzu, amma onun tıklaması məni keçir. Ay bala, ürəyi kimi istəyir atır. WhatsApp-da ona hədiyyə Olmaz atır. axı. Özü bilər, o nə deməkdir? Mənim də anam mənə hədiyyə atır, nə olsun? Getdim, çox sağ ol, öpürəm. Dəxli nədir? Gözəl İstəyir xanım, dədə təşəkkür satmır. Nə edirəm. dəxli var? Zatı atır. Kimə nə dəxli var kim kimə hədiyyə atır? Bu nə xasiyyətdir sizdə? Yazın, oxuya bilmirəm. Telefonu pəncərənin altına qoymuşam ki, tutsun evin Nədən içində gedir mən belə şeydən, sənə öl. Wi-Fi-im düzəlmədi. Mənə də anam atır, nə olsun? Yəqin nəsə olubdur. Bunu həmişə Bacarıq test ediyoruz biz də da. keçər. Neçə dəfə o günlərdə gəlmə qədər balin atmışdım. İndi mənim nəyimə lazımdır, kimdir? Mən Getdi uşaqlar, 8 dənə gül. Haqqında maraqlanmıram. Mən xoşum gəlmir. Mən dilənçi deyiləm. 8 dənə gül, ekran tıkı, ekran tıkı. Öz çatımın dilənçisiyəm. Bir də Xahiş başqaları edirəm, vecimə ekran deyil. tıkı, 8 dənə gül. Mən WhatsApp-da cavab verirəm. Chatda yazmayın siz. Mıx kimi bir söz təkrar-təkrar yazmayın tay. İki qat uşaqlar. İki qat, iki qat, iki qat, iki qat, iki qat. Kuraldır bizi. Ay qurban olum, mən kimisə dəstəyinə Yaxşı bir paxıllıq dəstək eləyəndə çıxarın. ən axırıncı adamam. Mənə bu TikTokda universal şir gələndə bu TikTokerlərin heç birinə gəlmirdi. Ay baş bu dönüm. Mən hədiyyə aciziyəm, prosta uduzmaq istəmirəm. Qəribə insansınız. Kim uduzmaq istəyir? Siz burada olsanız uduzmaq istəyirsiniz. Mübarizə aparam da udmaq üçün paxıllığa nə dəxli var? Cicdə başda onda siz də mənim paxıllığımı eləyirsiniz belə çıxır ki.